Damla nəşriyyatı, 1-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 100, sual 3. Bu sualımızda gördüyümüz kimi əməllər verilmişdir, amma əməllərdə ədədlərin yerinə şəkillər təsvir olunmuşdur. Nümunə üçün verilmiş 1-ci hissədə göstərilir ki, bu iki şəklin fərqi 5-ə bərabərdir. Daha sonra bizə başqa bir şəkil verilir və bu şəklin də 7-yə bərabər olduğu göstərilir. Aşağıda isə bir əməl verilir. Bu əməlin nəticəsini tapmaq bizdən tələb olunur. Əməlimizdə ilk şəklin 7-yə bərabər olduğu məlumdur və burada da 5 ədədi mövcuddur. Çünki yuxarıdakı nəticədə bu 2 ədədin fərqinin 5 olduğu göstərilir. Biz sadəcə 7 və 5-i toplayıb sualı tapmalıyıq. 7 üstə gəl 5 bərabərdir 12, deməli sual bərabərdir 12-yə. Doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.